Zülmə eğilmeyen başı nizədə gəzdirər fələk. Ayağını əsir edib, qatavra düzdürər fələk. Kitman deyilən bir şey var ki, həqiqəti gizlətmək, haqqın özünü gizlətmək, o ağır məsələdir. Haqqın özünü gizlətmək. Haqqın özünü gizlətmək... Başqadır, iki cürdür, kitman iki cürdür. Bir var, umumiyyətlə bu şeydirsən ki, belə bir şey yoxdur. Bu haqqı gizlədirsən. Bəqərə suresi 159, onlar üçün lənət deyir. Bir də var, həqiqəti təhrif eləyirsən. Diqqət elə, həqiqəti təhrif eləyirsən. Yox, o elə deyib, amma o mənada demədi. O nə mənada dedi bəs? O həqiqəti gizlədirsən, orada da Maidə surəsində. Maidə 13. Deyir ki, onlar haqqı bilərək nə edilər? Təhrif elədilər və Allahın lənəti onlara olsun. Hər iki tərəfdə Allah onları lənət deyir. Bir haqqı tamam gizlidirsən, hiss edirsən, bir də var təhrif edirsən. Tamam başqa bir söz deyirsən. Tamam başqa söz. Ki, bunlar bu mənada deyildi. Yaxşı. İndi gəlirik bu məsələnin üstünə. Bizim öz dərdimiz var. Bunu bildik. Bu haqda daha da dərindən danışmaq olar. Məsəl üçün bir hədis demək olar ki, elə bu kifayət edir ki, Peyğəmbərimiz bu haqda hədis deyir ki, bir kəs ki, haqqı bilir və demir, hansısa bir alim, diqqət edir. Söhbət dini alimlərdən gedir. Mən haqqı bilirəm, demirəm, sən deməsən cəhənnəmə, dünya dağılacaq. Amma bir də var ki, hansısa alim, dini alim bir şeyi bilir demirsə, hidayətin yolunu bağlayır. Boş-boşuna bəyanatla hidayətə arxa-arxaya demir. Əvvəl bir şeyi Allah-u Teala bəyan eləyir, açıqlayır, açıqlayandan sonra həmən açıq yol səni hidayətə aparır. Məsələ budur. Bir adam ki, bu bəyanatın hidayətin yolunu bağlayır haqqı deməməklə. O adamsın deyir ki, diqqət elə, ahirətdə deyir, cəhənnəmdə onun cəzası nə olacaq? Deyir, onun ağzına oddan yüyən taxacaqlar. O addakı yüyən olmur. Həmən alimin ağzına deyir, oddan yüyən taxacaqlar. Niyə? Başqa bir yol yox idi. Atıyla qırğızanında yan idi. Məsəl üçün, niyə məhz o yüyən? Hiss olunmur ki, burada Peyğəmbərimiz nə deməkdir ki, onu idarə eləyən var. Həmən o alimi, yüyən nə üçündür? Atı idarə eləmək üçün. Burada haqqı deməyib gizlədən alim, hər hansı alim. Niyə görə alim? Niyə düşək bu alimlərin üstünə? Çünki bu sahəni bilir, ona görə alim. Çünki alim ona görə ki, buna qulaq asırlar, bunu eşidən var, bunun sözünə ehtiyacı olanlar var, cəmaatın gözləntisi var bundan. Əgər bir alim haqqı gizlədir və yaxud təhrif eləyirsə, demək hansısa tərəfdən bu idarə olunur. Bunun demək yüyəni kiminsə əlindədir. Buna deyir, belə danışma, belə danış və yaxud bunu demə bunu deyir. Ola bilər adama təklif eləyərlər ki, bəlkə bunu deyəsən, bu yaxşı şeydir. Yox, bir də var, bunu idarə eləyir. Yüyən məsələsi var burada. Görürsünüz, Peyğəmbərimiz bir dənə odlu yüyən deməklə bir dənə işarə vurur ki, demək, bunlar öz başına deyil, bunları idarə eləyən var. Ona görə, yoxsa bizi qorxudmaq üçün ki, odlu yüyən hələ qırda da yana bilər, nə bilim, başqa odda da yana bilər. Bunlara dağ çəkəcək, nə qaynar qurğuşun tökəcək boğazına və s. Bu cəza növləri də var da. Niyə məhz o
odulu yüyen ki vaxtı ikən səni idarə edən olub. Sən də bu yüyənivi vermişsən onun əlinə öz dolanışıva görə, öz mənafiyevə görə, öz yaşayışıva görə. Halbuki insanlar səndən həqiqəti gözləyirdilər, haqqı gözləyirdilər ki, sən haqqı deyəsən. Hə, indi keçək bir mövzuya ki, o adamlar var, niyə haqqı demirsiniz? Hə, o adam artıq özünün problemi var ki, sən haqqı necə görürsən, sən harda haqq görürsən, sən neyi haqq bilirsən? Bax, bu məsələ var. Əvvəl bir insan bilməlidir. Düz nədir, əyri nədir, haq nədir, batil nədir, bunu bilməlidir, ondan sonra iddia eləməlidir ki, haqqı dey ya demə. Axı, sən haqqı tanımırsan məndən, necə haqq tələb eləyirsən? Ona görə Quranda nə deyir? Bəyinat sonra hidayət. Bəyinat odur ki, əvvəl sən haqqı tanımalısan, o nuru, o işığı, o yolu görməlisən, ondan sonra ona tərəf gedməlisən. Sən hər gördüyün ilğıma, əgər haqq deyirsənsə, bu çıxış yolu deyil.